Məlum olduğu kimi, 2022-ci ilin yanvar ayının 1-dən vergi məcəlləsində əlavə və dəyişikliklər edilib ki, bu dəyişikliklərin bir istiqaməti də ƏDV-yə geri al mexanizminin təkmilləşdirilməsi çərçivəsində avtomobillər, alkoqollu içkilər və tütün məhsullatlarının alışına ƏDV-nin qaytarılmasının istisna edilməsi ilə bağlıdır. Dəyişikliklə əsasən 2022-ci il oktyobrunun 1-dən etibarən istehlakçılar tərəfindən alınan alkoqollu içkilərə və tütün məhsullatlarına münasibətdə ƏDV geri qaytarılmışdır. Belə ki, alkoqollu içkilərin və tütün məmulatlarının əhalinin sağlamlığına mənfi təsir göstərən zərərli məhsullar olduğunu nəzərə alaraq, həmin məhsullar ƏDV-nin geri qaytarılması şəklində stimullaşdırıcı tədbirlərin dairəsindən çıxarılıb. Bununla yanaşı, ƏDV-ə gerəal mexanizminin tətbiqinə başlandıqdan ötən müddət ərzində aparılan təhlillər də onu göstərib ki, ƏDV-nin qaytarılması prosesində xüsusilə alkoqollu içkilər və tütün məmulatlarının alqı saçkısı zamanı sui-istifadə hallarının yaranması müşahidə olunur. Əlavə olaraq on da bildiririk ki, vergi məcəlləsinə edilən dəyişikliklə ədəvinin geri qaytarılması mexanizmi pərakəndə ticarət və ya ictimai iaşə fəaliyyətlə yanaşı 2022-ci il yanvar ayının 1-dən etibarən tibb müəssəələri tərəfindən göstərilən tibbi xidmətlərə də aid edilir.